Növbəti köməkli ixtisas olaraq sizlərə danışacağımız mövzu ədəb. Ədəb nədir? Sözlərin və cümlələrin təsir gücünü artıran köməkli ixtisasına deyilir ədəb. Biz təbii ki, ədəbin özünə məxsus funksiyaları var ki, nələrdir? Biz bilirik ki, ədəbdə cümlədən çıxarsaq, cümlədə ciddi bir dəyişiklik baş vermir. Sadəcə həmin cümlənin ifadə etdiyi məna müəyyən qədər zəifləyə bilər. Məsələn, deməli, sən ki, gözəl deyirdin. Verilən bu cümlədə biz bilirik ki, burada verilmiş ki bizdə olur nə? Qüvvətlendirici ədəd. Verilən cümlədə ki ədadını çıxarsaq, təbii ki, cümlədə müəyyən bir dəyişiklik, yəni mənasında, ifadə etdiyi mənada müəyyən bir fərq özünü göstərmir. Sadəcə qarşı tərəfə ümumiyyətlə ifadə etdiyi məna təsir qüvvəsi müəyyən qədər zəifləyə bilir. Ədadın özünə məxsus məna növləri var. Gəlin onlara tanış olaraq hansılardır? Qüvvətləndirici ədadlar var sizdə. Təbii ki, qüvvətləndirici ədadlardan bəziləri haqqında biz artıq məlumatımız var. Çünki biz bunları sifətin çoxaltma dərəcəsində sintaktik üsulla çoxaltma dərəcəsi yaranı keçmişik. Hansılardır? Ən, lap, daha. Bunlar sizdə deməli sifətin çoxaltma dərəcəsi sintaktik üsulla yaradan ədadlardır. Digər qüvvətləndirici ədadlara axı, yuxarıda qeyd etmişəm sizdə ki, da, də, nə, necə, ha. Və bura bu çoxaltma dərəcəsi əmələ gətirəsi olduqca ədasını da qeyd edə bilərik. Bu 4 dənə ədad sizdə sifətin çoxaltma dərəcəsini əmələ gətirmək üçün istifadə olunur. Bu qeyd etdiyimiz ədadlar sizdə deməli qüvvətləndirici ədadlardır. Daha sonra dəqiqləşdirici ədadlar var sizdə. Elə, məhz və əsl sözlər isə qüvvətləndirici ədadlardır. Özür istəyirəm, dəqiqləşdirici ədadlardır. Daha sonra məhdudlaşdırıcı ədadlar var. Sizə fikir versəniz, adından da təbii ki, ifadə etdiyi məna növündən də artıq bilirsiniz ki, fikrin ifadə olmasını məhdudlaşdırır həmin fikri. Hansılardır? Yalnız, bir, bircə, təkcə, tək. Bunlar sizdə nədir? Məhdudlaşdırıcı ədadlar kimi işlənirlər. Daha sonra sual ədadları var sizdə. Bəs, yəni, ki, məgər. Bunlar sizdə deməli sual ədadları kimi işlənirlər. Məhdudlaşdırıcı ədadları qeyd elədiksə, daha sonra əmr ədadları var bizdə. Hansılardır? Deməli, dil, qoy, bax, daha sonra şəkilçiləşmiş sana, sənə ədadları var. Gəl sənə ədatı var sizdə. Ha, ədatı var. Bu da sizdə dediyimiz kimi burada fikir versəniz, həm qüvvətləndirici ədad kimi işlənir, həm də əmr ədadı kimi işlənir. Amma haqqında sizə məlumat verəcəm. Arzu ədadlar var. Arzu məna növü bildirir. Hansılar deməli? Kaş, təki, daha sonra gərək, bir, bircə, kaş ki versəniz, artıq buradan belə bizə məlum olur ki, ədadın mürəkkəb ədadlar da bizə tanışdır. Daha sonra təsdiq və inkar ədadlar var sizdə. Təbii ki, bu ədadlar hamıya məlumdur. Bəli, hə, yox, xeyr, əsla, heç də. Bunlar sizdə nədir? Və yaxud da bura heç də qeyd edə bilərik. Təsdiq və inkar ədadlardır. Quruluş baxımından ədadlar sizdə həm sadə olur, həm də mürəkkəb. Mürəkkəb ədadlara dediyimiz kimi kaş ki, heç də bunları nümunə kimi göstərə bilərsiniz və sadə ədadlar isə digər ədadlar isə sadə ədadlardır. Ədadlar sizdə həm sözə bitişik yazılar, həm də ayrı yazılar. Ayrı yazılanlara bilirik, təbii ki. Amma şəkilçiləşmiş formada, yəni bitişik yazılanlar isə sizdə şəkilçiləşmiş formada olanlardır. Sana sən ədatı var sizdə və burada sual ədatı var sizdə. M+4'dür bu. Bu da sizdə nədir? Sözə bitişik yazır. Amma təbii ki, bu sual ədatlı olan m-nın sizə hər zaman sözə bitişik yazılmır. Ayrı yazıldığı məqamlar da var sizə. Deməli, m ədatı sizdə
Dadə bağlayıcısından sonra işlənərsə, ayrı yazır. Məsələn, gəlin hər iki məqama toxunaq. Sənmi məni çox sevirsən? Çevirsənə sözə bitiş yazıldı. İndi gəlin ayrı yazdıq. Sən də mi məni atdın? Çevirsəniz, deməli, burada artıq fikir versəniz, burada dadə bağlayıcısından sonra işləndiyinə görə siz m-nı ayrı yazmış olursunuz. Təbii ki, sizə testlərdə necə düşür? Bu dadə sözünün, belə deyək, hansı ilk hissəsi olmasını sizdən soruşa bilərlər. Dediyimiz kimi, bu dadə hissəsi sizdə nədir? Bağlayıcı. Buna diqqət edin. Bəzən bunu siz ədatla qarışdıra bilərsiniz. Dadə bağlayıcısından sonra işləndiyi zaman ayrı yazılır. Gəlin sizlə toxunaq ədatların deməli digər hissənin fərqləndirilməsi. Ne edirsiniz? Biz yuxarıda qeyd etdik ki, sizdə ha ədatı var sizdə. Həm qüvvətləndirici ədat kimi işlənir, həm də işlənə bilər deməli əmr ədatı kimi. Bəs necə fərqləndirirsiniz? Deməli, əmr ədatı olduğu zaman siz feilin deməli əmr şəkli olan bir sözdən sonra siz ha ədatı artırırsınızsa, siz burada haya deyirsiniz əmr ədatı. Digər şəkillər plus ha ədatı işlənərsə, artıq burada sizdə işlənmiş olur nə? Qüvvətləndirici ədat kimi. Buna diqqət edin. Daha sonra sizdə var ki ədatı var sizdə. İşləmə məqamı genişdir. Deməli, həm sizdə işlənir sual ədatı, həm işlənir qüvvətləndirici ədat, həm də işlənir bağlayıcı kimi. Düzdür, biz bağlayıcı haqqında hələ məlumat verməmişəm sizə. Bağlayıcının keçində artıq vaxtda məlumat verəcəm. Sual ədatı və qüvvətləndirici ədat kimi işləndiyi zaman sual ədatı olan cümlənin sonunda gəlir və sual cümləsi yaranır. Deməli, sən bizimləsən ki, tam fikir versən, sual cümləsi yarandı, cümlənin sonuna gəldi. Amma qüvvətləndiricə ədat olduğu zaman isə, baxın, mən yuxarıda qeydləmişəm. Sən ki gözəl deyildin. Burada cümlənin ortasında gəlir. Özündən sonra heç bir vergül işarəsi tələb etmir. Artıq burada sizdə nədir? Qüvvətləndiricə ədat kimi işlənmiş olur. Daha sonra, gəlin digər hissələrin fərqləndirilməsinə baxaq. Düz söz var sizdə. Həm sifət, həm isim, həm zərf, həm feil, həm də ədat kimi işlənir. Fikir versəniz, çox geniş bir işləmə dairəsi var. Sifət kimi işləndiyi zaman düz söz, isim kimi işləndiyi zaman mil düzü, zərf kimi işlənəndə özündən sonra hərəkət gəlir, düz danışmaq, feil kimi işlənəndə burada artıq düzmək sözündən söhbət gedir, boş qabları sula düz. Ədat kimi işləndiyi zaman isə qüvvətləriniz ədat olub, maşını, düz qapının ağzında saxladı. Bir versəniz burada deməli, maşını lap qapının ağzında saxladı. Sinonimin əvəz edə bilərsiniz. Daha sonra, burada artıq sözündən danışa bilərik. Yenə, həm ədat kimi işlənir, həm işlənə bilir sifət, həm də zərf kimi. Baxın, həm sifət, həm zərf kimi işlənən sözləri bir-birinə necə fərqləndirirsiniz? Əgər ki, bir əşyaya, bir isma aid olursa, burada deyirsiniz həmin söz sifətdir. Hərəkətə aid olursa, o sizdə nədir? Zərfdir. Məsələn, sifət kimi işləndiyi zaman artıq tamah başlayaraq, zərf kimi işlənəndə deyirəm ki, artıq danışma, yəni artıq əski danışma mənasında, artıq danışma. Ədat kimi işlənəndə isə artıq səni görmək istəmirəm. Yəni daha səni görmək istəmirəm. Fikir versəniz, sinonim ilə çox rahatlıqla əvəz eləyə bilirsiniz və o zaman tapırsınız ki, burada köməkli hissəsi kimi işlənir. Daha sonra nə və necə sözlər var sizdə? Deməli, gəlin bunları ayrı yazaq, çünki sizdə deməli işləmə yeri fərqlidir. Nə sözü sizdə həm işlənir ədat, həm əvəzlik, həm də bağlayıcı kimi işlənir. Deməli, ədat kimi işləndiyi zaman nə gözəl havadır.
Əvəzli kimi işlənəndə nə aldın? Bağlayıcı kimi işləndiyi zaman isə inkar bağlayıcısı olur. Nə gəl, nə get. Burada artıq sizdə inkar bağlayıcısı. Daha sonra necə sözü də sizdə həmçinin həm ədat kimi işlənir, həm də əvəzli kimi. Ədat kimi işləndiyi zaman necə gözəl havadır, nə gözəl havadır mənasında. Təbii ki, artıq siz burada bunu çox rahatlıqla sinonimin əvəz edə bilərsiniz. Əvəzli kimi işlənirsə sual əvəzli olur. Necə görünür? Versəniz artıq sual cümləsi yaratmış olur. Daha sonra sizdə var, deməli danışa bilərik bircə sözlərindən danışa bilərik ki, bunlar sizdə deməli işləmə dairəsi həm say kimi işlənir, həm də ədat kimi. Say kimi işləndiyi zaman bilirik ki, siz əgər, baxın, bura diqqət edək. Say kimi işləndiyi zaman siz gəlib burada bir sözlərini və yaxud da bircə sözün bir hissəsini iki sözü ilə əvəz edə bilərsiniz. Əvəz etdiyiniz zaman siz orada deyəcəksiniz bir və bircə sözlərini deyirsiniz say. Amma əvəz edə bilmirsinizsə, bu zaman sizdə olur məhdudlaşdırıcı ədat. Məsələn, gəlin cümlələrə diqqət yetirək. Mənə bircə kitab lazımdır. Mənə bircə sən lazımsan. Gəlin indi burada əvəzləmək edək. Baxın, mənə bircə kitab lazımdır cümləsində mən çox rahatlıqla gəlib burada bircə sözün bir hissəsini iki sözü ilə əvəz edə bilərəm. Mənə bircə kitab, mənə ikicə kitab lazımdır. Eğer əvəz edə bilirəmsə, siz gəlib burada bir hissəsini say, cacə hissəsinə deyəcəksiniz ədat, qüvvətlendirici ədat olacaq sizdə. Yox. Əgər ki, əvəz edə bilmirsə, ikinci cümləyə diqqət yetirin, mənə bircə sən lazımdır. Mənə ikicə sən lazımsan deyə bilmədiyinizə görə artıq burada bircə sözü bütünlüklə sizdə işlənmiş olur, məhdudlaşdırıcı ədat kimi. Bunu yadda saxlayın. Və yaxud da burada arzu ədatı kimi işlənə bilər. Deməli, bircə oğlum gələydi. Baxın yenə. Burada gəlib bunu iki sözlə əvəz edə bilmədiyinizə görə bircə sözlə siz bütünlüklə ədat demiş olursunuz. Daha sonra sizdə var tək, təkcə, yalnız sözlərin işləmə dairəsi sizdə həm olur ədat, həm də işlədə bilərsiniz bunları nə? Zərf kimi işlədə bilərsiniz. Daha da tək sözünü həm də sifət kimi də işlədə bilərsiniz. Tək adam. Deməli, bunlar zərf kimi işləndiyi zaman özündən sonra bir hərəkət, bir fe'l gəlir. Dayanacaqda tək dayanmışdıq. Uşaqları yalnız qoymayın. Yəni tək qoymayın mənasında. Ədat kimi işləndiyi zaman isə deyə bilərik ki, tək o bilmir. Və yaxud da qeyd edə bilərəm ki, yalnız bir arzum var. Təkcə bir arzum var. Kiçik versin. Burada bir məhdudlaşdırma mənası özünü göstərirsiniz. Bunları ədat deyəcəksiniz. Digər mənada isə özünə sonra bir hərəkət gəldikdə isə, yəni onu belə deyək də, əlamət keyfiyyət cəhətdən, tərz cəhətdən izah elədiyi zaman isə bu zaman olur sizə nə? Zərf. Buna diqqət edək. Daha sonra danışa bilərik sizin üçün, deməli, elə və belə sözlərindən. Elə və belə sözlər də sizdə işləmə dairəsi kimi həm ədat olur, həm də əvəzlik. Baxın, mən bura sizə nə sifət yazdım, nə zərf yazdım. Bəzən tələbələr çox qarışdırırlar elə belə sözlərin sifət və zərf kimi işlənməsini. Yadda saxlayın, elə belə sözlər əsas nitq hissəsi baxımından sizdə işlənir yalnız əvəzlik kimi. Gəlir sifət və zərf deyə bilmərik. Baxın, əvəzliyin əvəz etmə xüsusiyyəti vardır bizdə. Bilirik ki, əvəzlik neyinir? Əvəz edir. Elə belə sözlərdə həmçinin sifət və zərfi əvəz edir. Baxın, sifət və zərf deyil. Sadəcə onu əvəz edir. Elə qız belə danışma cümlələrində, elə qız deyəndə özündən sonra bir isim gəlirsə, deyirsiniz, elə sözü burada sifət əvəz eləyir. Belə danışma. Gəlin nümunəni yazaq sizin üçün. Belə danışma. Özündən sonra bir fe'l, bir hərəkət gəldiyinə görə siz gəlib burada deyəcəksiniz ki, belə sözü nədir? Zərfi sadəcə əvəz edir. Baxın, demirəm, amma zərfdir. Sadəcə əvəz edir. Və yaxud da belə qız sifət əvəz edir. Elə belə sözləri bir də qeyd edirəm. Əsas nitq hissəsi baxımından sizdə yalnız işlənir əvəzlik kimi. Köməkçi nitq hissəsi kimi işlənir sizdə ədat. Deməli, belə sözü işlənir sizdə ədatın qüvvətlendirici ədat kimi. Elə söz işlənir sizdə deməli. Dəqiqləşdirici ədat kimi. Bunlara diqqət yetirək.
Elə sən də onun kimisən. Yəni məhz sən də onun kimisən. Bu oldu dəqiqləşdirici ədad. Qüvvətləndirici ədad olanda isə deyirəm ki, belə yaxşı eləmişəm. Burada sizdə nədir? Ədad kimi işlənmiş olur. Yəni dediyim kimi yenə buna diqqət edin. Elə belə sözləri sifət və zərf kimi işləmə xüsusiyyətinə malik deyil. Ədad və əvəzlik kimi bir-birinə də amonimlik yarada bilir. Digər köməkli iksirlər haqqında mən sizə digər video izahlarda məlumat verəcəm. Por isso,